hər kəsə salam. Təhsildə sən efrini izləyirsiniz. Biz sizin xarici təhsili arzunuzu gerçək. Beynəlxalq təhsil mərkəzinə müraciət edərək, gələcəyinizə uğurla addımlayın. Əlaqə üçün bizə müraciət edin. Xarici təhsildən danışırıq, imtahanlar artıq başlayıb. Bəzən imtahan nəticələri abituriyentlər məcbur edərək, yəni 11 il müddətində övladımız təhsil alır. Son 2 ildə bütün təhsil, bütün gələcək həyatını biz son 2 ilə bağlayırıq. Və o nəticə ürəyə açan, qane etmədikləri üçün onları şagirdlər çox da təəssüf ki, yanlış yola əl atırlar. Düzgün ixtisas seçə bilmirlər, buna görə sıxıntı yaşayırlar. Əziz valideynlər və gənclər, bu sizin verdiyiniz imtahan sizin 11 illik təhsilinizin nəticəsi deyil. Bunun üçün üzülməyin, bizə müraciət edin, bizim efirlərimizi izləyin. Sizin istədiyiniz universitetdə xaricdə təhsil arzunuzu gerçəkləşdirə bilərik. Yəni, sizin potensialınız təkcə o verdiyiniz həmin günkü imtahandan ibarət deyil. Həmin gün siz imtahandan keçməyə bilərsiniz, üzülməyin bunun üçün. Çünki sizə rahat çözüm yolları təklif edirik. Bugün efirimizin qonağı Beynəlxalq Təhsil Mərkəzidir və Beynəlxalq Təhsil Mərkəzi bu sahədə, xaricdə təhsil sahəsində çox inkişaf etmiş bir xaricdə təhsil şirkətidir. İstəyirəm sizə qonaqlarımızı təqdim edim. Beynəlxalq Təhsil Mərkəzinin direktoru Ramal Şəmşədli və Beynəlxalq Təhsil Mərkəzinin imzası ilə bir zamanlar Türkiyədə təhsil alan və hazırda psixoloq olaraq çalışan Əsgər Canazadə. Xoş gəlmişsiniz. Necəsiz? Çox sağ olun, Günə xanım. Təşəkkür edirik. Biz də bizi izləyən bütün tamaşaçılarımızı salamlayırıq və hər kəsin günü uğurlu olsun deyirik. Bilirsiniz ki, artıq abituriyentlərimizin ikinci şans imtahanları da artıq yekunlaşdı. Valideynlərimiz çox həyəcanlıdır. Nəticəsindən narazı olan bizim gənclərimiz var. Bayaqlar sizin qeyd etdiyiniz kimi üzülürlər, övladlarını müqayisə edirlər. Bu hətta intihara da yol aça bilər dediyiniz kimi. Ona görə bugün biz illər əvvəl bizim vasitəmizdən Türkiyədə təhsil alıb, Azərbaycanımıza geri qayıdıb, diplomunu təsdiqlətdirib, Azərbaycanda az bal toplamışdı illər əvvəl, amma öz arzusu, öz xəyalı var idi. Onun arxasınıza düşdü, biz ona dəstək göstərdik. Yüksək nəticə ilə universitetini bitirdi, dövlət universitetini və bugün Azərbaycanımızda çox gözəl Azərbaycan millətimizə xidmət edir. Nümunəvi gənc psixoloqlardan biridir. Bugün də bizim qonağımız ona görə oldu ki, həm az bal toplayan övladlarımıza valideynlərin münasibəti necə olmalıdır, onlara hansı dəstəklər verməlidir, hansı psixolojik travmalardan övladımızı necə uzaq tutmalıyıq. Təbii ki, bununla bağlı Əsgər bəy də öz çıxışlarını bildirəcəklər ona görə və əlavə olaraq da biz bilirsiniz, Türkiyədə imtahansız təhsildən danışacağıq, bu qəbul proqramından söhbət eləyəcəyik, təqaid proqramları var, təqaidlə Türkiyədə təhsil var. Bunlar necə baş verir, ətraflı inşallah irəliyən dəqiqələrdə biz izahını verəcəyik. Bəli, çox sağ olun, Ramal müəllim. Əsgər müəllim, necəsiz? Təşəkkür edirəm, Cəni xanım. Mən də bizi izləyən tamaşaçıları salamlayıram və onlara günlərin uğurlu olmasını arzulayıram. Bir zamanlar mən də bizi izləyən abituriyentlərimiz var, onlar kimi bəzən ixtisas seçimində problem yaşadım və özümü pis hiss edirdim həqiqətən, yəni sözün əsl mənasında. Və insan o suda boğulan deyir, saman çöpünə ilana sarılır, belə bir misal var. O şəkildə bilmirdim ki, mənə də müraciət edəcəyimi, daha düzgün bir yöndə məni yönləndirəcəyini bilmirdim və dostumuz vasitəsilə Beynəlxalq Təhsil Mərkəzinin
əlaqə saxladıq və bizi uğurla qarşıladılar. Bizə öz yəni bacarığımıza uyğun istədiyimiz və bacarığımıza uyğun bir ixtisasla yönləndirdilər. Və biz gedib təhsil aldıq, bitirdik. Bitirdikdən sonra da yəni onlar bizdən irtibatı heç bir zaman kəsmirlər. Necə ki, indiki zamanda da tələbələrimizlə o şəkildə əlaqəmiz var. Və onlar məni öz kurslarında, yəni beynəlxalq təhsil mərkəzində psixoloq kimi fəaliyyətimi başlamaqdan dolayı işə dəvət edilər və işlə təmin etdilər. Hal-hazırda təhsil mərkəzində işlə təmin olmuşam, orada işləyirəm. Bəzi valideynlərin indi aklına gələşib təhsil mərkəzi, psixoloq, bu necə ola bir şeydir? Bunu demək istəyirəm ki, həqiqətən tavsiyə edirəm ki, bütün təhsil mərkəzlərində, təhsil ocaqlarımızda dənəyimli, təcrübəli psixoloqlar olsun. Nəticəsində nə ola bilir? Bunun nəticəsində ola bilir ki, insanların düzgün ixtisas seçmədiklərindən dolayı ya özlərinin, yəni belə deyim də, yəni insanların ən taleh yüklü məsələlərindən bir dənəsi də ixtisas seçmə məsələsidir. Və bu ixtisası ya özləri kör təbii şəkildə, ya da başqalarının baskısı ilə seçirlər. Ali təhsili bitirdikdən sonra, müəyyən o işdə çalışdıqdan sonra o iş onlara görə olmadığını başa düşürlər. Və bu iş bunlar üçün həm maraqsız gəlir, həm də dəyərsizləşdir artıq. Və bunun da sonucunda bəzən də bu problem həll olmuş, düzəlmir. Və insanlar həm psixoloji olaraq, həm mənəvi olaraq bir ömür boyu problem yaşayırlar, hətta iqtisadi olaraq da problem yaşayırlar. Və bunun qarşısının alınmasından dolayı bir psixoloq olaraq bir test düşündük. Və bu test yəni, sadəcə Azərbaycanda deyil, sadəcə Türkiyədə deyil, dünyanın hər ölkəsində, inkişaf etmiş ölkələrdə potensial dəyərləndirmə testidir, Hollandın gəlişdirdiyi bir testdir və bu test vasitəsilə biz tələbələrimizi testdən keçirdirik. Və bu testdə əsasən insanların hansı yöndə bacarığın olduğunu və hansı yönə yatqın olduqları ortaya çıxır. İndi bunun içərisində bəzi şeylər var. Məsələn, əsasən 5 özəlliyi var bu testin. Bu testdən birisi odur ki, yəni testdə insan-insan münasibətləri, insan-texnika münasibətləri, insan obrazlar münasibətləri, insan işarələr münasibətləri bu yöndə bu test öyle bir şəkildə gəlişdirilmiş ki, hansı yönə marağının olduğu, hansı yönə yatqın olduğu və kapasitesinin hansı yöndə daha yaxşı inkişaf elədiyini düzgün bir şəkildə, yəni 100% deyə bilərəm ki, nəticə ilə ortaya çıxardır və bu da tələbələrimizin yanılmamağı için ən böyük kömək vasitəsidir. Və bunu da Beynəlxalq Təhsil Mərkəzi ilk olaraq Azərbaycanda edir. Yəni başqa yerlərdən biz bunu eşitməmişdik. Biz də psixoloq olaraq onu yayğınlaşdırmağa çalışırıq. Yəni tələbələrimiz sadəcə bir tələbə deyil, yəni bu düzgün ixtisas seçiləndə, düzgün insan öz işini bacaranda cəmiyyət də o işini bilməyən, bacarıqsız insanlardan uzaqlaşmış olur və öz işini bacaran insanlarla təkamül tapır. Tam doğru. Çox sağ olun Əsgər müəllim. Biz hər efir Ramal müəllimlə ixtisas dəyərləndirmə testindən danışırıq, amma bizə belə təfərrüatlı məlumat lazım idi. Valideynlər üçün bir daha qeyd edək ki, bu potensial dəyərləndirmə, ixtisas dəyərləndirmə testi bildiyimiz fən testləri deyil, sadəcə həyatdan olan suallardır, sadə primitiv suallardır. O sualların cavabını verərək sizə övladınıza uyğun ixtisas seçimini köməkliyi göstəriləcək. Sonda isə psixoloq bu testin nəticəsini yoxlayacaq və ixtisas seçiminə köməkliyi göstərəcək. İxtisas seçimindən danışırıq, Ramal müəllim. Ən çox Türkiyədə təhsil alan zaman gənclər hansı ixtisasa üstünlük verir? Ümumiyyətlə, tələb ən çox iqtisadiyyat yönümlü sahələrdir. Bir də bədən tərbiyə fakültəsinə təbii ki, üstünlük daha çoxdur. Mühəndislik fakültəsini istəyənlər var, tibb fakültəsini istəyənlər var. Bu istiqamətdə də yönləndirdiyimiz bacarıqlı, qabiliyyətli bizim gənclərimiz var. Amma əsas məsələ burada bugünkü gündə gənclərimizin potensialına uyğun ixtisas seçim. Ola bilər ki, bizim övladımız iqtisadçı olmaq istəyir, amma riyaziyyatı zəifdir, humanitar yönümlüdür. Biz ona İqtisadi və İdarə Bilimlər Fakültəsinin nəzdində dövlət idarə etmə ixtisası, beynəlxalq münasibətlər, bu ixtisaslar ya beynəlxalq ticarət və lojistik biznes bu yönümlü ixtisaslara yönləndirilir ki, daha rahat oxuya bilərlər. Riyaziyyat marağı olmasa, riyaziyyətə marağı olmayan bir gənclərimizi biz artıq iqtisadiyyat fakültəsini birbaşa özünə yönləndirdiyimiz təqdirdə o həqiqi mənada ciddi problem yaşayır orada. Ki, yəni orada bilirsiniz ki, sırf iqtisadiyyat fakültəsinin özündə demək olar ki, ixtisasının 80-90%-ı riyaziyyat üzrədir.
Ona görə çətinlik yaşaya bilərlər. Biz bayaqları qeyd etdiyiniz kimi potensial dəyərləndirmə testinin nəticəsində müəyyən edirik və övladlarımızın bacarığına, qabiliyyətinə görə ixtisas seçirik və elə də uğurlu olur. Əksi təqdirdə uğursuz ola bilər. Necə ki, bizə yüzlərlə gənclər müraciət edir ki, məsələn, birinci qrupa hazırlaşıb. Sual verirəm ki, niyə birinci qrupa hazırlaşmısınız? Çoxunuz cavab olur ki, məlim, dedilər ki, kompüter mühəndisliyini oxusan, iş imkanı daha çox olacaq. Ona görə bir ixtisasa yönləndirdim. Bir qrupunda cavab olur ki, qonşumuz Əli o qruba hazırlaşırdı. Elə mən də o uşaqla bir yerdə hazırlaşım deyə o qruba yönəlmişəm. Bunlar təəssüflər olsun ki, düzgün bir seçim olmur. Yəni, valideynlərimiz diqqət eləməlidir. Çünki biz əziyyətlə, zülümdən övlad böyüdürük və bunun planlamasını biz vaxtında aparmalıyıq ki, nəticədə də məyus olmayaq. Bugün bizim düzgün ixtisas seçmədiyimizin nəticəsidir ki, övladlarımız az bal toplayır. Yəni, mən yüzlərlə gənclər tanıyıram ki, riyaziyyat, fizika maraq yoxdur, amma seçimi birinci qrup olur. Yüzlərlə gənclər, abituriyentlər tanıyıram ki, kimya, biologiya maraq yoxdur, amma dördüncü qrupu seçib. Yüzlərlə yenə mən gənclər tanıyıram ki, humanitar fənlərə maraq yoxdur, üçüncü qrupu seçib. Yəni, bu çox önəmlidir. Yəni, biz potensialımıza uyğun. Yəni, bu ixtisas yaxşıdır, bunun gələcəyi çox perspektivlidir, mən bu ixtisası seçməliyəm. Belə bir yanaşma heç də düzgün yanaşma deyil. Hər kəsi diqqətə çatdırmaq istəyirəm ki, ümumiyyətlə mövcud hal-hazırda dünya bazarında genel etibarilə hansı ixtisaslar varsa, bu deməkdir ki, bu sahələrdə ehtiyac var. İstər psixologiya sahəsi olsun, istər sosiologiya olsun, istər dövlət idarə etmə olsun, istər fövqəladə olsun, istər kompüter proqramcılıq olsun, gömrük idarəçiliyi olsun. Yəni, bugün hansı ixtisaslar üzrə dünyada hər universitetlərdə tədrislər varsa, bilinməlidir ki, bu sahələr üzrə ehtiyac var. Əgər, yəni ola bilər, tamaşaçılarımız suallar yaranır ki, yüzdən ən iqtisadiyyat fakültəsini qutaranlar var, amma iş tapa bilməyiblər. Yəni, onlar, inandırım sizi, bax, biz şahid oluruq da, yəni baxmayaraq ki, bizim yaşımız azdır, amma yüzlərlə gənclərlə biz oluruq, yəni təcrübə proqramları var, cəmiyyətlə. Yəni, biz gördüyümüz odur ki, bizim gənclərimiz əksəriyyəti diplomu almaq üçün təhsil alıblar. Baxın, bu haradan qaynaqlanır, mən sizə deyəcəm. Valideynlərimiz bizə müraciət edir ki, müəllim, orada Türkiyədə oxumaq çətindir. Bəli. Dərhal məndə bir aqressiya yaranır. Həqiqi mənada aqressiya yaranır. Deyirəm ki, yəni, əgər universitet oxumağa çətin bilirdisə, onda niyə övladınızı, məsələn, burada Azərbaycanda universitetə daxil olmaq üçün hazırlıqları göndərirdiniz. Məyər Azərbaycanda oxumaq asandır. Yəni, bizdə elə bir təfəkkür var ki, sanki elə başa düşürük ki, Azərbaycanda oxumaq çox asandır, xaricdə oxumaq çox çətindir. Yəni, bu fikir var bizdə. Yəni, Azərbaycanımızda da bilirsiniz, yəni bizim universitetlərimizdə də təhsil yüksək səviyyədə keyfiyyətli keçilir. Yəni, ciddi mənada, yəni valideynlərimiz nə başa düşür, mənə o çatmır ki, niyə elə fikirləşirlər ki, mənim övladım Azərbaycanda oxusa asan olacaq, amma Türkiyədə oxusa çətin olacaq. Hə, dil problemi ola bilər ki, Avropa ölkələrində mənim övladım əgər ingilisini bilmirsə, bəli, oxumağı çətin ola bilər. Amma Türkiyədə bilirsiniz ki, bir dəqiqə gənclərin əksəriyyəti, 90% hər kəs türk dilində danışa bilir. Bəli. Yəni, bugün... Qardaş ölkədir, mədəniyyətlərimiz birdir, bəli, dilimiz uçar. Valideynlərimiz, çətin sözü, mənim əgər yeganə həyatda bir gücüm olardısa ki, nəyisə dəyişdirmək, inanın ki, o çətin kəlməsi var, onu mən lüğətdən sildirərdim. Ki, o bizim dəyərli psixologumuz da buradadır. O söz bizi o qədər motivasiyadan aşağı salır ki, ciddi mənada təsir edir bizə. Yəni, dərhal yaranır. Biz flankəs getdi, oxuyanmadı, çıxdı, gəldi. Bizim elə Azərbaycanımızda da yüzlərlə mən gənclər tanıyıram ki, hətta 500 balla daxil olub, amma universiteti bitirə bilməyib. 400 balla daxil olub, universiteti yarıda buraxan gənclər mən tanıyıram, yəni oxuya bilməyib. Yəni, demək istəyirəm odur ki, bu... O demək deyək ki, Azərbaycanda daxil olan universitetdə bütün tələbələrin hər biri vaxtında universiteti bitirirlər. Yəni, oxumaq bizdə o qədər də asandır. Belə bir şeylər yoxdur. Bu, hər ölkədə var. Yəni, biz illərlə, yüzlərlə tələbələr göndəririk. Onların, baxın, %100-ü başarılı olmur. %90-ı başarılı olur. 10% başarısız ola bilər. Yəni, bu, normal bir şeydir. Yəni, indi valideynlərimiz ümidlənirlər, addım atmaq istəyirlər. Amma bir orada... negativ tərəfdən çəkim var.
geri çəkirlər. Bu nədir? Qonşumuz 50 kişinin oğlu getdi oxuya bilmədi. Nə bilim, belə oldu, elə oldu. Yəni, mənfi müqayisələr var ki, bu düzgün bir şey deyil. Məsələn, amma biz fikirləşə bilərik ki, bugün bilirsiniz ki, biz studiyamıza hər dəfə orada təhsil alan, burada Azərbaycanda az bal toplayıblar, amma qardaş ölkədə yüksək nəticə ilə universiteti bitirən, oxuyan gənclərimizi dəvət edirik. Və əsgər bəy də onlardan biridir ki, illər əvvəl, yəni illər əvvəl biz bilirsiniz, Beynəlxalq Təhsil Mərkəzi 8 ildir fəaliyyət göstərir. İllər əvvəl biz göndərdiyimiz bizim tələbələrimizdən biridir, nümunəvi tələbələrimizdən biridir. Orada yüksək nəticə ilə öz sahəsini bitirdi, psixologiya fakültəsini bugün bir hərbi vəzifəsini Azərbaycanımıza yerinə yetirib və hal-hazırda da Azərbaycanımızda öz fəaliyyəti üzrə, öz ixtisası üzrə bizim gənclərimizə dəstək verir psixologiya sahəsi üzrə. Bu çox önəmlidir. Ona görə valideynlərimizin diqqətini çatdırmaq istəyirəm ki, yəni sizin övladınızın Azərbaycanda topladığı nəticə sizin övladınızın potensialı deyil. Sadəcə siz vaxtında potensialına uyğun ixtisas qrup seçib yönləndirə bilmədiyiniz üçün bugün bu nəticəni əldə eləmiş. Ya, ola bilər, biz övladımızın potensialına uyğun ixtisaslar seçmişik, qruba yönləndirmişik, amma övladımızın stresi var. Yəni, bugün təəssüflər olsun ki, indi yəqin ki, Əsgər bəy də bunu təsdiqləyər ki, bugün hansısa bir valideyn övladını psixoloq aparsa, qonşunun sözü nə olacaq, bilirsiniz? Bunun övladı psixologiyası pozulub, dəlidir. Problemi var. Problemi var. Yəni, amma əksində dünya təcrübəsinə biz baxdığımızda görürük ki, ailə psixoloqları təhsildə, dünyada inkişaf eləmiş ölkələrin hər birində bəli, ailə psixoloqu var, kariyerə psixoloqu var, sırf uşaq psixoloqu var. Yəni, bunlar əlavə olaraq məktəblərdə də var. Bu çox önəmli. Bəli, bu, mən övladımı psixoloq aparamsa, hətta övladımı niyə? Yəni, insanların özləri də bir psixologa müraciət eləməlidir. Yəni, həqiqi psixologdan söhbət gedir. Ki, onlar, bilirsiniz nə qədər önəmlidir inkişafda. Biz, yəni, düzgün, baxın, biz bugün, mən şəxsən psixoloq deyiləm. Amma görürsünüz ki, yanaşmam psixoloq tərəfindəndir. Yəni ki, mən bilirəm ki, bizim psixologiyamız, yəni görürsünüz, insanlar deyir, onun psixologiyası yerində deyil. Yəni, bunlar, nə bilim, stres yaşayıb, imtihanı verə bilməyib. Biz nəyə görə övladımız əgər talihini həll edəcək imtihanı hazırlaşdırırıqsa, nə üçün indiyə qədər bir dənə psixologa övladımızı aparmamışıq? İmtihanları əvvəl aparmalıydıq ki, bu stresi azaltsınlar. Amma bunu etməmişik. Amma bugün Beynəlxalq Təhsil Mərkəzi Azərbaycanda bir ilk olaraq mərkəzin nəzdində psixologlar da fəaliyyət göstərir. Bizə müraciət edən bütün gənclər bu testdən keçir, onların psixologiyasını biz müəyyənləşdiririk, əsgər bəkimizin mütəxəssislərimiz var, onlarla görüşlər keçiririk. Bunlar tələbəmizin uğur əldə etməsi üçün ən önəmli faktorlardan biridir ki, bizim övladlarımız gedib başarılı ola bilər. Yenə deyirəm, yığdığımız baldan asılı olmayaraq, dünyada nə qədər gənc varsa hər birinin xüsusi istedadı var və xüsusi qabiliyyəti var. Bu, önəmlidir. Bugün mən, inanın ki, insanlar tanıram, gənclər tanıram ki, 50 ildir universitet birincisidir. Baxın, görmə əngəllidir, bilirsiniz də, xəbərlərdə də çıxmışdı, universiteti birinci ilə qutarıb. Yəni, həyatda hər şeyin çarəsi var. Yetər ki, biz düzgün şəkildə informasiya əldə eləyək, düzgün şəkildə şirkətlərlə əlaqə saxlayaq, mütəxəssislərlə əlaqə yaradaq biz və seçimimizi mütəxəssislərə həvalə eləyək. Yenə deyirəm, əgər bir maşın ustasından, övladımızın təhsilinlə bağlı biz maraqlansaq, bir nəticə əldə edə bilməyəcək. Yəni, biz maşın ustasından ancaq maşına görə nəyəsə maraqlana bilərik. Bir bərbərdə oturanda, bərbərin sözündən hərəkət eləsək, yenə düzgün istiqamət seçmiş olmayacaq. Bərbərdən ancaq biz saçımızla bağlı nəyəsə soruşa bilərik, onun sahəsi ilə bağlı. Nə bilim, bir təsərrüfat sahəsində məşğul olan şəxslə təsərrüfata uyğun nəyəsə soruşmalıyıq. İdman sahəsində məşğul olanlarla ancaq idman yönünü nəyəsə soruşa bilərik. Amma bunlarla biz, təəssüflər olsun ki, təhsili hər kəsdən məsləhətləşirik. Bir tək kimlə məsləhətləşmirik? Ay, sağ ol. Təhsil mütəxəssisindən başqa, hər kəsdən təhsilindən bağlı. O da düzgün seçilmiş təhsil mütəxəssisi, düzdürmü? Düzgün seçilmiş təhsil mütəxəssisləri, düzgün şirkətlər, bunlar hər biri önəmlidir. Önəmli məqamlardır. Elə bu məqamda xatırlatma edək, efirimizin qonağı Beynəlxalq Təhsil Mərkəzidir.
Beynəlxalq Təhsil Mərkəzi sizə Türkiyə, Rusiya, Ukrayna, Almanya, Polşa və s. demək olar ki, bütün Avropa ölkələrində yalnız attestatla, imtahansız və yüksək keyfiyyətli təhsil imkanı təqdim edir. Abituriyentlərin düzgün ixtisas seçimi üçün Azərbaycana ilk dəfə ixtisas dəyərləndirmə testi gətirdik. Heç bir ilkin ödəniş etmədən təhsil arzularınıza çatmaq üçün ilk addımınızı atın. Valideynlərinizin maddi yükünü azaltmaq üçün Kapital Bankla əməkdaşlıq edərək sizə kreditlə təhsil almaq imkanı təqdim edirik. Tələbələrimizin təhlükəsizliyini təmin etmək məqsədi ilə Paşa Sığorta ilə əməkdaşlıq edərək hər bir tələbəmizi həyat sığortası ilə təmin edirik. Tələbələrimizi əməkdaşlıq etdiyimiz öndə gedən şirkətlərdə təcrübə proqramlarına cəlb edərək onların praktik inkişafına dəstək oluruq. Müvəffəqiyyət göstərən tələbələrimizi xüsusi təqaüd proqramları ilə mükafatlandırırıq. Beynəlxalq Təhsil Mərkəzinə müraciət edərək gələcəyinizə uğurla addımlayın. Əlaqə üçün bizə müraciət edin. Beynəlxalq Təhsil Mərkəzi 8 ildir Azərbaycanda fəaliyyət göstərir. İlk olaraq Azərbaycanda Beynəlxalq Təhsil Mərkəzinə müraciət edərək siz kreditlə hissə-hissə ödəyərək ilkin ödəniş olmadan təhsil ala bilərsiniz. Övladlarınızın həyatı sığortalanacaq. Təqaüd ala biləcəklər. Təqaüd, yəni Dövlət Universitetinin verdiyi təqaüdü demirəm. Beynəlxalq Təhsil Mərkəzinin öz büdcəsi hesabına qrup ortalaması yüksək nəticələnən tələbələrə təqaüd verir. Təqaüd də bir ay yox, bir neçə ay olur, 4 ay səhv etmirəmsə, yəni növbəti imtahana qədər yüksək nəticə əldə edən gənclərə təqaüd verilir. Bundan başqa staj almaq imkanı olur. Stajı həm Türkiyədə, həm Azərbaycanda staj əldə edə bilərlər. Çünki Beynəlxalq Təhsil Mərkəzinin mindən çox Azərbaycanın və xarici Avropa şirkətləri ilə partnyorluğu var və onlar da həmin o şirkətlərdə staj keçə bilərsiniz. Həmçinin işlə də təmin ola bilərsiniz. Bu qədər şey sadaladım. Yəni, vaxt itirməyin, tez zamanda Beynəlxalq Təhsil Mərkəzinə müraciət edin. Deməli, müraciət şəklimizdən danışaq. Valideynlər sizə necə müraciət etməlidirlər? Bilirsiniz ki, Günə xanım, artıq abituriyentlərimizin hər biri attestatlarını alıblar. Buradan da yenə attestat alan hər bir gəncimizi təbrik edirəm. Ola bilər regionlarda, bəzi məktəblərdə hələ attestatlar verilməsin. Amma verilməyibsə, 11-ci sinifdə oxuduqlarına dair arayış, qiymət cədvəli, şəxsiyyət vəsiqəsi və şəkil. Bu 4 sənədlə müraciət edərək, bir həftə ərzində tələbə adını qazana bilərlər. Söhbət dövlət universitetlərindən gedir. Yəni, belə fikirləşilməsin ki, mən bilirsiniz də hər dəfə efirlərdən bunu deyirəm ki, diplomatik pasport var ki, yaşıl pasport, bu dünyanın hər bir ölkəsində vizasız gedilə bilir. Bu da yaşıl attestatdır ki, bu attestatın nəticəsi ilə biz imtahansız bütün universitetlərin qapılarını aça bilirik. Valideynlərimiz övladlarının topladığı nəticədən asılı olmayaraq sadəcə attestatlarla bizə müraciət etsinlər. Biz psixoloqlarımızla bir yerdə, mütəxəssislərimizlə bir yerdə düzgün ixtisas seçimi eləyək, onların büdcələrinə uyğun şəhər və universitetlər təklifi verək və rahat bir şəkildə universitetlərini oxusunlar. Qeyd edeyim ki, tələbələrimiz orada oxuduğu müddətdə daimi nəzarətdə olurlar və bitirib gəldikdən sonra diplom tam olaraq Azərbaycanda təsdiqlənir və hər biri Azərbaycanda işlə təmin olunurlar. Valideynlərimizin narahatçılığı var ki, diploma attestat sözü yazılır. Bu gördüyünüz kimi illər əvvəl attestatla daxil olan tələbəmizin diplomudur. Burada attestat sözü yazılmır. Nəinki heç bir beynəlxalq proqram yazılmır. Sadəcə tələbəmizin ad soyadı, bitirdiyi universitet ixtisas və bu da ingilis dilində məlumatlardır. Bu həmin diplomun apostilidir. Və bu da təhsildə keyfiyyət və təminat agentliyi tərəfindən diplomun tanınma şəhadətnaməsidir ki, tam qanun şəkildə diplomlar da Azərbaycanda tanınır. Valideynlərimizin narahatçılığı olmasınlar, buyursunlar, əlaqə nömrələrimizin əlaqə saxlasınlar, biz onlara ətraflı məlumatları verək. Ramal müəllim, bir də belə bir sual var ki, attestatla ancaq özəl universitetlərdə təhsil ala bilərlər. Xeyr, attestatla özəl universitetlərdə təhsil ala bilərlər. Həm özəl universitetdə təhsil ala bilirlər, həm də dövlət universitetlərində. Qeyd edeyim ki, attestatla təhsil beynəlxalq bir proqramdır, bütün ölkələr üçün var. Yəni, bilirsiniz ki, Azərbaycanımızda da yüzlərlə əcnəbi tələbələr təhsil alır. Bunlar necə təhsil alır? Dövlət imtahan mərkəzinin keçirdiyi imtahan nəticəsilə təhsil alır, yoxsa öz ölkələrində bitirdikləri orta məktəbi nəticələrlə təhsil alır. Təbii ki, öz ölkələrində bitirdikləri orta məktəbi nəticəsi ilə bizim 400, 500, 600 balla daxil olduğumuz universitetlərdə təhsilini ala bilirlər. Eyni proqram bizim vətəndaşlarımız üçün, bütün ölkələr üçün keçərlidir. Ona görə bu proqramdan maksimal dərəcədə istifadə etməlidirlər.
həm dövlət universitetlərində, həm özəl universitetlərdə təhsil ala bilərlər. Həm əyani, həm qiyabi. Eyni zamanda imtihansız, həm də magistr proqramında təhsil ala bilərlər. Valideynlərimiz bizi izləyirlər. Biz də bilirsiniz, Beynəlxalq Təhsil Mərkəzi həm əyani, həm qiyabi, həm distant formada təhsil proqramı həyata keçirdir. Eyni zamanda həm bakalavr, həm magistratura, həm doktorantura qəbulları da bizdə mövcuddur. Sadəcə qardaş ölkə Türkiyə üçün deyil, bütün ölkələr üçün. Rusiya, Ukrayna, Gürcüstan, Avropa ölkələri, Amerika, Kanada və bütün ölkələrə tələbə yönləndirə bilirik. Ramal müəllim, bəs qiyabi və distant təhsil. Bunlar arasında bir fərq var və diplomun Azərbaycanda keçərliliyi var. Bəli, Gün xan, mən o qeyd edim ki, bilirsiniz ki, Azərbaycanda əyani və qiyabi təhsil növü Azərbaycanda tam olaraq tanınır. Sadəcə şərtlərə uyğun olunduğu təqdirdə. Məsələn, əyani elə bir gəncimiz yoxdur ki, elə bir tələbəmiz, məzunumuz yoxdur ki, əyani şəkildə Türkiyədə təhsil alsın, amma diplom Azərbaycanda tanınmasın. Diplom tam olaraq Azərbaycanda tanınır, bunun narahatçılığı olmasın. Qiyabi təhsil növü də Azərbaycanda tanınır, sadəcə onun şərtləri və qaydaları var. İl ərzində bizim tələbəmiz hansı ölkədə qiyabi təhsil alırsa, o ölkədə 120 gün minimum olmalıdır ki, onun diplomu Azərbaycana döndüyündə təsdiqlənsin. Bizim bəzi gənclərimiz var, qiyabi təhsil alırlar, məsələn, Rusiyada mı deyək və yaxud da ki, başqa ölkələrdə mi? Hansı ölkədə qiyabi təhsil növü mövcuddursa, həmin ölkələrdə. Orada Təhsildə Keyfiyyət və Təminat Agentliyinin saytında diplomların tanınma qaydalarına bağlı ümumi məlumatlar qeyd olunub, bizim jurnallarda da var o məlumatlar. Əgər 120 gün yox, 90 gün qalınsa, 100 gün qalınsa belə diplom Azərbaycanda təsdiqlənmir. Buna riayət edilməlidir. Ona görə şirkət seçimi çox önəmlidir ki, bu informasiyaları tam dəqiqsə çatdırsınlar ki, ona görə addım atasız ki, sabahsız gün əziyyət çəkilir. Həm maddi, həm mənəvi olaraq vaxtlar xərclənir və sonra diplom təsdiqlənmir, qalırlar problemdə. Ona görə bunlar çox önəmlidir. Distant təhsil növü Azərbaycanda hələ ki dövlət sahələrində tanınmır. Tam qanuni şəkildə dövlətdə tanınmır, amma distant təhsil növü sadəcə özəl şirkətlərdə tanınır. Yəni, bilirsiniz, bugünkü gündə qardaş ölkə Türkiyədəki təhsil növü distant təhsil növüdür. Bugün Beynəlxalq Təhsil Mərkəzi İsveçrədən müqavilə bağlayıb distant təhsil. Məsələn, görürsünüz, baxın, biz burada bukretdə qeyd eləmişik. İsveçrədə qiyabi təhsil yazmamışıq. İsveçrədə distant təhsil yazmışıq. Bu çox önəmlidir, amma bəzi şirkətlər distant təhsil, qiyabi təhsil adından müştərilərə pazarlayır və nəticə etibarı aldadırlar ki, diplom tanınır, narahatçılıq yoxdur. Bizim gənclərimizə gedib təhsil alırlar və sonuçda da diplomu təsdiqləmir. Ona görə informasiyalar çox önəmlidir. Burada görürsünüz bu kreddə hansı ixtisas üzrə təhsil ala bilərlər və təhsil bilirsiniz İsveçrədə 3 dildədir. Həm türk dili, həm rus dili, həm ingilis dili. Seçim hansından asılı olmayaraq təhsillərini bu ixtisaslar üzrə ala bilərlər. Burada da görürsünüz bakalavr ixtisasları və burada məlumatları biz qeyd eləmişik. Məsələn, bakalavr proqramları üçün iki variant mövcuddur. 3 illik proqram və 1 illik sürətləndirilmiş proqram. 3 illik proqramın qiyməti tədris ili üçün 1800 euro, 1 illik sürətləndirilmiş proqram qiyməti isə 3500 avrodur. Sonra magistratura qeyd olunub, sonra distant təhsil üstünlükləri qeyd olunub. Məsələn, distant təhsilin üstünlüklərində sərbəstlik, çox çeşitli ixtisaslar, münasib təhsil haqqı, həm işləyib, həm də təhsil almaq imkanı, daha çox diqqəti cəmləmək bacarığı, kariyerə yüksəlişi, əlçatan təhsil. Məsələn, bu sırf distant təhsilə bağlıdır. Bu sırf görürsünüz, İsveçrədə distant təhsilə bağlıdır. Və o jurnalımızda ümumiyyətlə həm əyani, həm qiyabi, həm distant təhsil növünün hər biri çox təhsil haqlarından bir yerdə ətraflı məlumatda qeyd olunub. Yəni demək istəyirəm odur ki, biz insanları aldatmırıq. Mövcud durum nədirsə, onların hər birini biz izahını veririk daha ətraflı. Ona görə bizim həm gənclərimiz, həm yaşı böyük olan şəxslərimiz seçimində diqqətli olurlar. Bu çox önəmlidir. Yəni, mən bir daha qeyd edirəm. Biz qardaş ölkə Türkiyə göndərdiyimiz attestatla ancaq və ancaq əyani təhsildir. Qiyabi təhsil Türkiyə qardaş ölkədə mümkün deyil, sadəcə distant təhsil var. Ərzurum Atatürk Universitetidir, Anadolu Universitetidir, sonra İstanbul Universitetidir ki, master üzrə distant təhsil növü mövcuddur. Bu qiyabi deyil, distantdır. Bu diplom hal-hazırda Azərbaycanımızda dövlət tərəfindən tanınmır, ancaq özəl şirkətlərdə tanınır. Amma biz attestatın əyani təhsildə gedib qardaş ölkədə təhsil aldığımız təqdirdə və yaxud da ki, Ukraynası olsun, Rusiyası olsun, Gürcüstan olsun, əyani təhsildə aldığımız təqdirdə diplom tam olaraq Azərbaycanımızda tanınır. Bununla bağlı valideynlərimizin nöqtə qədər narahatçılıq olmasın. Bizi qız övladı olan valideynlər izləyir.
qızlar izləyir, gənclər izləyir bizi. Xaricə təhsil almaq istəyirlər, qardaş ölkə Türkiyəyə müraciət eləmək istəyirlər. Amma valideynləri narahatlar ki, orada qızlar üçün çətin olar, necə oxuyacaqlar, nə edəcəklər. Amma Ramal müəllim hər efirdə demək olar ki, elə maraqlı fikirlər bildirir. Yəni, istərdim bir daha onun dilindən də bu fikirləri eşidək. Xüsusilə mən özəlliklə qız övladlarımızın təhsil almağın tərəfindəyim və şiddətlə tövsiyə edirəm və var gücümdən buna çalışıram. Niyə? Çünki bugün xanımlarımız, analar güclü olmasa, cəmiyyətdə ciddi mənada problemlər yarana bilər. Çünki ən çox təhsildə, övladın böyüdülməsində, onun kariyera planlamasında, təlim tərbiyəsində düzdür. Ata, ana, valideyn faktoru rol oynayır və burada ən çox ana rol oynayır. Bu çox önəmlidir. Ona görə bizim xanımlarımız ali təhsil olmalıdır. Yəni, əvvəlki dövrlər getdi ki, məsələn, əvvəllər mənim nənəm də məsələn 16 yaşında ailə həyatı qurub, 7 dənə övlad böyüdüm. Amma o dövrdən bu dövr bir deyil. Biz bugün görürsünüz ki, Azərbaycanımızda boşanma sayıları həddən artıq artıb. Bunun səbəbi nədir bilirsiniz? Gənclərimizin təhsilsiz olmaqları və iş güc sahibi olmadan ailə həyatı qurmaqları, müəyyən həyat təcrübəsi olmadan ailə həyatı qurmağının nəticəsi gəlib buna çıxardır. Bugün istər oğlan övladlarımız olsun, istər qız övladlarımız olsun, vaxtından tez nikaha, evliyə addım atarsa, inanın mənə çox uğursuz nəticə verəcək. Biz əziyyətlə övlad böyüdürük. Baxın, istər bu qız övladı olsun, istər oğlan övladı olsun. Xüsusilə qız övladı deyək. Yəni, atamız, atalar, ata, ana canla, başla, əziyyətlə işləyir, çalışır, vuruşur, övladını böyüdür. Niyə? Gələcək həyatı yaxşı olsun deyə, yaxşı yaşasın deyə. Və bu 17 yaşında sən övladını çatdırmısan, 17 yaşında sən övladını aparıb evləndirirsənsə, burada sən valideynliyinə şübhə eləməlisən. Bax, yenə deyirəm, bu çox önəmlidir, bəlkə də ağırdır. Amma mən bunu tənqid edirəm. Mən o valideynləri tənqid edirəm, təhqir eləmirəm. Tənqid edirəm ki, valideyn artıq oturub fikirləşməlidir. Başını yastığa qoymalıdır ki, mən nə edirəm? O övladımı, mən övladımla bezmişəm. Axı, mən bunu indi evliyə yönləndirsəm, 2 il sonra, 3 il sonra, çünki bunun təcrübəsi yoxdur. Bu, 17 yaşına qədər gəlmiş bir şəxs, 17 il böyük bir il deyil. 17 yaş çox az bir ildir. Nə görüb Günə xanım? Məktəb görüb, qohum əqrəbi evi görüb, bir də öz evini görüb, bir də o məhləni görüb. Düzdür, bunun bir təcrübəsi yoxdur axı, biz bunu evləndiririk. Nəticədə gedir, ailə həyatı qurur, övladı olur. Bunun özü şuaqdır. Bu necə övladına da, məsələn, təlim verə bilər, tərbiyə verə bilər, təhsil verə bilər? Çünki öz təcrübəsi yoxdur. Və bunu nəyə dayanaraq deyirəm? Mən bunu faktda dayanaraq deyirəm. Faktımız nədir, bilirsiniz? Bugün yüzlərlə boşanmış xanımlar var ki, övladlarla müraciət edirlər bizə ki, müəllim, biz qiyabi təhsil almaq istəyirik. Niyə? Mənim 2 övladım var və özüm də işləyirəm, övladıma baxıram, istəyirəm ki, təhsilim yoxdur, təhsil alım və işimi daha da artırım, kariyeram daha qurum, əvvəllər etməmişəm. Səhvlik nəticəsində evlənmişəm, nə bilim, valideynimin baskısı nəticəsində bu halları biz çox yaşayırıq. Və bu da böyük bir cəmiyyətimizdə problem yaradır. Niyə o övlad, niyə atasız-anasız böyüməlidir? Düz deyil. Yəni, hansı bir övlad istəyər ki, ya atası olmasın, ya da anası olmasın? Hər kəs bunu istəyər ki, atası da olsun, anası da. Ona görə, xüsusilə buradan çatdırıram valideynlərimizə, övladlarınıza təhsil verin. İstər qız övladı olsun, istər oğlan övladı olsun. Yəni, belə fikirləşənlər də var ki, oxuyanların əli yağa bala batıb, bəli, oxuyanların, özünü inkişaf elətdirən, öz ayağı üstündə durmaq istəyən gənclərimizin hər birinin əli yağa da batıb, bala da batıb. Ona görə mütləq şəkildə, xüsusilə deyirəm, qız övladlarımız və oğlan övladlarımız burada az bal toplayıb, oxuya bilməz. Bizim yüzlərlə gənc qızlarımız var ki, xarici ölkələrdə təhsil alırlar. Xüsusilə də Türkiyədə 35 minə yaxın Azərbaycanlı gənclərimiz təhsil alır. Orada yataqxanalarımızda xüsusi nəzarət sistemi var, daimi nəzarətdə olurlar, valideynlərimizin heç bir narahatçılığı olmasın. Baxın, evləndirirlər, yad ələ övladlarını əmanət eləyirlər. Biz nə deyirik? Evləndirməyin, yad ələ övladınızı əmanət eləməyin, övladınızı təhsil müəssisələrinə, universitetlərə, gələcəyə əmanət eləyin ki, gələcəkdə ayaq üstlərində dura bilsinlər. Çünki bugün valideyn var, sabah yoxdur, amma bu övlad ortada tək qalacaq. Tək qalmaması üçün onun savadı olmalıdır, onun bacarığı və qabiliyyəti olmalıdır. Bu, həm oğlan övladımıza aiddir, həm də qız övladımıza. Çox sağ olun, təşəkkür edirəm Ramal mənim belə fərqli və maraqlı fikirlərinizə görə. Elə bir məqamda psixologumuzun da fikrini almaq çox xoş olardı bizə. Qız övladlarını təhsilə yönləndirməyən valideynlərə buradan bir psixolog olaraq müraciət edərdiniz.
Bəli, Rama müəllim çox güzel bir şəkildə ətraflı məlumat verdi. Mən də yəni bunu əsasən valideynlərim belə bir sual oluşur ki, yəni uzaqlıqdan dolayı da ən çox da yəni məsəl xaricdə oxumasından dolayı, uzaq olduğundan dolayı düşünürlər, amma indi artıq texnologiya çağıdır. Yəni istərsə regionlarımızdan Bakıya gəlmiş, yəni 2 saata, 3 saata hətta məsafələr var regionlarımızdan Bakı arasında, amma Türkiyənin istənilən şəhərində Bakıdan 2 saata uçaqla uçur və giriş çıxış saatları bəlli olur. Evladlarımızın, yəni istər oğlan evladlar olsun, istər qız evladlarının yataqxanalarında saat 10-dan geç olduğu zaman valideynlərə həmin məlumat verilir, yəni bilgiləndirilir, kamera sistemi ilə nəzarət görülür. Valideynlər də buradan onları izləyə bilərlər, dərsə giriş çıxış saatlarını izləyirlər. Yəni hər bir şərait yaradılıb. Yəni heç bir fərqi yoxdur. Yəni Gəncədə olan valideynimizin evladı Bakıda oxuyurmuş kimi, yəni rahat bir şəkildə istər Türkiyədə, istərsə fərqli bir ölkələrdə oxumasına. Yəni dediyimiz kimi, həqiqətən də yaxşı bir cəmiyyətin formalaşması üçün öncəliklə analarımızın elmli, savadlı olması lazım. Çünki bunlarla hər tərəfli evladla çox zaman keçirdirlər valideyn. Bunların da bilgisi, savadı, təhsili gələcəkdə bir yaxşı yetişmiş bir mütəxəssisin formalaşmasına ən böyük bir təkamildir, yəni ananın savadlı olması. Bunun üçün valideynlərə yəni tövsiyəm bu olardı ki, bu şəraiti yaradaq, qoy evladlarımız bilgili olsun, savadlı olsun və cəmiyyətimizdə bu tip insanların vasitəsilə yəni sağlıqlı bir evladlar böyütsünlər cəmiyyətimizə. Çox sağ olun, təşəkkür edirəm, hər birinizə minnətdaram. Son olaraq bir daha qeyd eləmək istəyirəm. Bugünkü efirimizin qonağı Beynəlxalq Təhsil Mərkəzinin rəhbəri Ramal Şəmşədli və psixoloq Əsgər Canazadə. Əsgər müəllim vaxtı ilə Beynəlxalq Təhsil Mərkəzinin imzası ilə Türkiyədə təhsil alıb və Qərbi Azərbaycanda öz ölkəmizdə işlə də təmin olub və işlə təmin olmasında Beynəlxalq Təhsil Mərkəzinin öz rolu böyüdü. Mən sizə son olaraq Beynəlxalq Təhsil Mərkəzinin bu jurnal barədə də məlumat verim. Bilirəm, bizi regionlardan izləyənlər var və Bakıya yaydı, sizə gələ bilmirlər. Ekranda əlaqə nömrələri qeyd olunub Beynəlxalq Təhsil Mərkəzinin. Zəng edirsiniz, WhatsApp vasitəsilə əlaqə saxlayırsınız. Bu jurnalın sizə PDF variantını göndərirlər. Bu jurnalda nələr var? Beynəlxalq Təhsil Mərkəzinin bütün xidmətləri burada dərc olunub. İstər Türkiyədə təhsil şəkli, Türkiyədə necə təhsil ala bilər, hansı ixtisasları seçə bilər, hansı universitetlərdə təhsil ala bilər. Bundan başqa yaşam şərtləri, yataqxanalar, hətta Türkiyədə Beynəlxalq Təhsil Mərkəzinin imzası ilə təhsil alan gənclərin şəkillərini də qeyd görürsünüz burada. Bir sözdən, Beynəlxalq Təhsil Mərkəzinə aid bütün informasiyalar bu jurnalda dərc olunub. Siz bu jurnalı oxuyursunuz, məlumatlanırsınız və yaxınlaşırsınız Bakıda Əhməd Rəcəbli 189 ünvanına. Beynəlxalq Təhsil Mərkəzinin təhsil üzrə mütəxəssisləri sizlə söhbət aparır. Övladınızı potensial dəyərləndirmə, yəni düzgün ixtisas seçimi üçün dəyərləndirmə test edirlər. O testdən keçir övladınız və psixoloq onunla seans aparır. Söhbət edir ki, hansı ixtisas ona uyğundur. Özünü gələcəkdə hansı sahədə görür və daha sonra Ramal müəllim hər zaman sizin yanınızdadır. Övladınızın Türkiyədə təhsil alması üçün, hansı universitetə yerləşdirilməsi üçün təhsil mütəxəssisləri Ramal müəllim əlindən gələni köməkləyir. Mükafatlandırırıq. Beynəlxalq Təhsil Mərkəzinə müraciət edərək gələcəyinizə uğurla addımlayın. Əlaqə üçün bizə müraciət edin. Bugünlük bizdən bu qədər. Növbəti efirlərimizdə görüşərik. Son olaraq da geyiminə görə Sakura Vuma mağazasına təşəkkürümü bildirirəm.